Beləliklə, mübarizə başladı. 81 kilogram çəki dərəcəsində Heydarov Arif və Eldar Quliyev qarşılaşması. Arif Heydarov Gəncə təmsilçisi, Eldar Quliyev isə Gilan klubunun nümayəndəsi. Qırmızı küncdə mübarizə aparır Arif Heydarov, onun rəqibi Eldar Quliyev isə göy idman geymində döyüşür, mübarizə aparır və 81 kiloqramda ilk yarım final qarşılaşması. İlk yarım final döyüşü və hesab açılır bu məqamda Gəncə təmsilçisinə. Hakim hesab açdı. Və ardınca daha bir zərbə gəldi və ikinci hesab açıldı indi Arif Heydarova. Eldar Quliyev yaranmış üstünlükdən öz xeyrinə istifadə etməyi bacardı. İlk raundaca görüşün taleyini həll etməyə çalışır Eldar Quliyev. Qalqla qələbə qazanır Eldar Quliyev. Birinci raundda məsələni həll etdi demək olar ki. Birinci raundda ardıcıl iki dəfə nakdauna saldı rəqibini və üçüncü cəhddən rəqibini nakaukla məğlub etməyi bacarır. Gilan klubunun üzvü Eldar Quliyev 81 kilogram çəki dərəcəsində yarım final qarşılaşması və döyüşü qələbə ilə başa çatdırmağı elə də çox vaxt lazım olmadı bu idmançıya. Finala yüksəlir Eldar Quliyev. Eldar Quliyev.